Korku içinde, bedat içinde yaşıyorum ben. Mənə imkan vermir yine. Vəziyyətim ağırdır, çatıra bilmirim, elə bilmirim. Körpək 9-cu sınıf kız uşağıdır. Özüm aparıb özüm gətirirəm mən. Qorxu içində yaşayır mənim uşaqlarım. Gördüyünüz bu xanımın etirazına səbəb keçmiş kürəkəni Pərviz Hüseynov tərəfindən təhdidlərə məruz qalmasıdır. Yəni müsahibin Bahar İsmayılova belə iddia edir. Belə demək mümkündürsə, ailə hər gün qorxu içində yaşayır. Bütün bunlara səbəb isə kürəkənin övladları üçün ona ayrılan alimenti vaxtlı-vaxtında ödəməməsidir. Qızının haqqını tələb edən qaynana əvəzində təhqir və hədələrə məruz qalır. Belə olan halda Ağbirçay ana çarəni verir. İşimizə müraciət etməyi də görüb. Qorxu içində bu da tobi. Özüm məktəbə aparım. İndi bax 6-da mən uşağım nəvəmin dalına məktəbə gedəcəm. Kursda oxuyur günə. Qorxundan mən aparım, mən gətirirəm uşağı. 3 dənə uşaqdır. Nə ilə dolanmalıdır? Nə qədər? Mən özümə pensiyanı adamam. Bahar ananın problemləri bununla da bitib tükənmək bilmir. Şikayətçi bildirir ki, qızı Mətanət Qafarovaya övladlarına görə ünvanlı sosial yardım da ayrılıb. Lakin həmin yardımı onun əvəzinə qaynanası alır. Səbəbi isə yardım köçürülən kartın qızın qaynanası tərəfindən əlindən zorla alınmasıdır. Sosial yardım düzəltmişəm. Sosial yardım da tutub alıb əlindən vermir. Mart ayından bəri gəlib mən dalaşıb kartını almışam mənim. O birisi aylarını vermir arada kartını. Nəvəm dedi ki, nənə gəldi əlindən aldı ki, verməz sizə o 15 sizə baxıram bir yerinə. Heç olmasa qızın məktəb pulunu yığa. Elə də aldığına çıxdı getdi. İndi deyirik o pulu vermir. Biz öhdəmizə düşəni edib qarşı tərəflə əlaqə yaratmağa çalışdıq. Lakin bütün cəhdlərimiz boşa çıxdı. Bu sujeti hazırlamaqda məqsədimizə gəlincə, təəssüflər olsun ki, alimenti vaxtında ala bilmədiyinə görə verilişimizə müraciət edən tamaşaçıların sayı az deyil. Biz də Bahar xanımı sadəcə bir nümunə kimi çəkib vəziyyətin hüquqi tərəfini təqdim etməyə qərar verdik. Ailənin və ümumiyyətlə bu vəziyyətdə olan digər qadınların nə etməli olduğunu Vəkillər Kollegiyasının üzvü Vəkil Şəfiqə Mibullayeva cavablandırdı. Xanım 3 ildir aliment almır. Buna görə müvafiq icra şöbəsinə, icra məmuruna müraciət eləməlidir. İcra məmuru bu barədə, yəni vətəndaş barəsində icra tədbirləri görməlidir. Aliment ödəmədiyinə görə ölkədən getməsi məhdudlaşdırılması, əmlakı varsa əmlakı üzərinə həbs, məcburi gətirilmə. Əgər bu hallar heç bir effekt vermədiyi halda artıq icra məmuru inzibati onu həbslə bağlı həbs eləməlidir və ya barəsində məhkəmənin qanun qüvvəyə müşqətnaməsini icra eləməməklə bağlı cinayət işi açılmalıdır. Hüquqşünas həmçinin keçmiş həyat yoldaşı tərəfindən hədə qorxulara, şiddətə məruz qalan Mətanət Qafarovanın bundan sonra nə etməli olduğuna da münasibət bildirdi. Bu təhdidlərlə bağlı mütləq şəkildə müvafiq polis şöbəsinə ərizə ilə müraciət eləməlidir. Müraciətində təhdidlər olduğunu, hədə qorxu olduğunu, onun həyat və sağlamlığına təhlükə yaratdığını, keçmiş həyat yoldaşının bu barədə məlumat verməlidir və məhkəməyə müvafiq qaydada müraciət eləməlidir, ən azından mühafizə orderi almalıdır həmin şəxsin qorunması ilə bağlı. Hazırda xanımın adına olan kartdan qaynanası istifadə elədiyi üçün xanım ləngitmədən, mütləq şəkildə telefon vasitəsilə də bu ola bilər, müvafiq bankın şöbəsinə əlaqə saxlasın və kartı deaktiv eləsin. Yəni o 1 saat, yarım saat ərzində deaktiv olunacaq bir prosedurdur, kart deaktiv olunacaq. Yəni bu vəziyyətdə müraciət etməli olduğunuz ünvan televiziyalardan öncə məhkəmədir.